السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Cəhət verdi Hüseynin nəfəsi, nəbz-i dinə hərəkət verdi Hüseynin nəfəsi. Nə Hüseyn adı gözəl, yadı gözəl, qanı gözəl, nə Hüseyn fərq eləməz, dərdlə dərmanı gözəl. Nə Hüseyn nurun ələ nur, vüqar ibn-i vüqar, nəsəbi silsiləsi, nəsl edərək kanı gözəl. Nə Hüseyn verdi şərəf şərb-ı bəla qurban, cənnətə kölgə salan gümbəd o eyvanı gözəl. Nə Hüseyn eylədim mi'rac əzəldən əbədə, xətt ağazı gözəl, nöqtəyi payanı gözəl. Nə Hüseyn şeirdi başdan başa arayədi, qəzəli qətməsi 72 divarı gözəl. Nə Hüseyn göydən ağır hikməti çiynində çəkir, tökülüb payı müstəhkəm o imanı gözəl. Nə Hüseyn, hər qədəmi möcüzə, hər ləhzə fəzi, sövh-i misaqı gözəl, şam-ı qəribanı gözəl. Nə Hüseyn, xeymətlə qızlar deyəndə ata vay, isti qumlara bələnmiş ləb-i xəndanı gözəl. Nə Hüseyn, zöhrə kimi həmd-i cənazə elədi, etməmişdi şühədə qanı o damanı gözəl. Qasımın doğranan əzaları gəlmiydi hələ, yorulmadı məhrəkəyi, saqi ətşanı gözəl. Yıxılıb məqdələ ol aşıqı fərzanı şiyəm, dedi ya Rabbim, bəla yorulma, bəla işləsiyəm.